Ağcabədi rayonunda mexanizatorlarla görüş keçirilib. Kənd Təsərrüfatı Nazirliyi yanında Aqrar Xidmətlər Agentliyinin əməkdaşları bildiriblər ki, kənd təsərrüfatı texnikalarının texniki baxışdan vaxtında keçirilməsi və dövlət qeydiyyatına alınması vacibdir. Texnikalar yollarda təhlükəsizlik qaydalarına əməl olunmaqla idarə edilməlidir. Onlara dövlət qeydiyyat nişanı olmadan idarə etmək yol verilməzdir. Vurğulanıb ki, belə texnikaları idarə etmək üçün mexanizatorlar sürücülük vəsiqələrinə sahib olmalı və üzərlərində daşımalıdırlar. Texnikalar texniki cəhətdən saz olmalı, onların qoşquları texniki təhlükəsizlik tələblərinə cavab verməlidir. Qoşqularda insanların daşınması qadağandır. Mexanizatorların diqqətinə o da çatdırılıb ki, bu qaydaları pozan kənd təsərrüfatı texnikalarının sürücüləri cərimələnə bilərlər. Bizim apardığımız monitorinqlər və reydlər zamanı aşkarlanmışdır ki, texniki baxışdan keçmədən istifadələr kütləvidir. Dövlət qeydiyyatına alınmayan istifadə olunan texnikaların sayı çoxdur. Texniki cəhətdən nasaz olaraq istifadə olunan texnikalar mövcuddur və bunun qarşısını almaq bizim bir dövlət qulluqçusu olaraq vəzifə borcumuzdur və biz də bunu insanları ilkin olaraq maarifləndiririk. Bundan sonra cəza tədbirləri görəcəyik. Bu traktor saz halda olmalıdır. Yedəklə birlikdə onun əylə sistemləri, onun işıq sistemi normal işləməlidir. Əgər bunlar normal işləyirsə, texnika yolda öbür texnikalarla bərabər sərbəst hərəkət eləyir. O qoşquların qoşulması texniki təhlükəsizliyə əməl olunmalıdır. Onların zəncirlə qoşqusu etibarlı olmalıdır. Onların işıq sistemi, əylə sistemi olmalıdır. Əgər bunlar yoxdursa, yolda fəsad yaradır.